birçok cinayetler araştırılan zaman ekspertizanın müraciət etdiyi amillerden biri de araştırdığı şəxsin el yazısıdır. Bəs insan xətti ve imzası ile kriminalistik ekspertizalar necə aparılır? Ruslan Eldaroğlu mövzunu araştırıb. Cəmiyyətdə bir-birinə bənzər insanlar var. Amma onların nə xətti, nə də imzası eyni olur. Vaxtilə cəmiyyət yazılı ünsiyyət vasitəsi kimi gündəlik həyatına qəbul etməklə bir çox işləri yüngülləşdirməyə nail oldu. Zaman ötdükcə hər bir şəxsin kimliyini təsdiq edən imzalar da ortaya çıxdı. Amma texnologiya inkişaf etdikcə insan əlinin əməyi, beyninin məhsul olan yazıya tələbat azaldı. Xətlər və imzalarla bağlı aparılan çoxsaylı araşdırmalar zamanı hər bir şəxsin xarakterinə uyğun imzaya və xəttə sahib olduğu müəyyən edilib. Xətlərlə bağlı hüquq mühafizə orqanlarında da geniş təhlillər keçirilib. Müddət ötdükcə kriminalistik təhqiqatlar zamanı xət və imzanın yoxlanılması həyata keçirilməyə başlandı. Xətşünaslıq adlanan bu sahə istənilən cinayətin predmeti kimi qəbul edilir. Kriminalistik təhqiqatlar zamanı şübhəli şəxsdən bir neçə xət növlü yazı götürülür və hadisə zamanı ələ keçirilən yazı ilə eyniləşdirilməsi həyata keçirilir. Həmin şübhəli şəxsə məxsus həm sərbəst xət nümunələri və imza nümunələri götürülür, həm eksperimental xət və imza nümunələri götürülür. Və onlar kriminalistlərə təqdim olunur müstəntiq tərəfindən xüsusi qərarla. Mütləq qaydada azından 10 və ondan yuxarı xüsusi əlamətlər tapılmalıdır ki, həm imzada, həm xətdəki və müəyyən rəyə gələsən ki, aydın məsələdir, konkret rəyə gələsən ki, bu xət kim tərəfindən icra olunub və bu imza həqiqətən şübhəli şəxs tərəfindən icra olunub. Bundan əlavə kriminalistlər həmin insanın, yəni şübhəli şəxsin bir neçə il öncə yazdığı yazı ilə son xəttini eyniləşdirərək müəyyən bənzərliklər edirlər. Bir insanın imzası və yazısı şəraitdən asılı olaraq fərqlənilə bilər. Amma ona məxsus xüsusi işarələr istər-istəməz özünü biruzə verə bilir. İmzada son bucaq deyilən bir yer var. Məsələn, hər hansı bir şəxsin imzasının sonuna baxın, elə adam var imzanın yuxarı hissəsində bir əlavə ştrix qoyur. Elə adam var imzanın aşağı hissəsində qoyur. Elə adam var imzanın sonunda qoyur. Həmin yəni ki, o xətt, hərf, o xəttdə necə eləyirsə, onun hansı xüsus əlaməti varsa, imzadakı həmin hərfdə xüsus əlaməti oturur. Bütün bunların içərisində ən vacibi əlbəttə ki, insan faktorudur. Elə ona görə də çalışmaq lazımdır ki, sizi imzanıza görə yox, imzanızı sizə görə tanısınlar.